Böyük qayıdışın Füzuli mərhələsi davam edir. Belə ki, bu mərhələdə Füzuli şəhərinə daha 27 ailə, 115 nəfər köçürüldü. Növbəti köç karvanı Bakı şəhərinin Qaradağ rayonundakı Qobu Park 3 yaşayış kompleksindən yola salındı. Füzuliyə qayıdan sakinlər öz təəssüratlarını bizimlə də bölüşdü. Mən 32 ildə oradan çıxmışam, hal-hazırda öz torpağıma qayıdıram. Allah ulu öndərimizə rəhmət eləsin. Cənab Prezidenti Allah can sağlığı versin. Mehriban xanıma təşəkkürümü bildirirəm. Allah şəhidlərimizə rəhmət eləsin. Qazilərimizə can sağlığı versin. Çünki gün o gün olsun bizi bu tez bir zamanda məskunlaşmışdıq Xırdalan şəhərində. İndi hal-hazırda qayıdıram öz torpağıma, öz elimə, obama. Ürəkdən arz eləyirəm ki, bu yüzümüzə gələn bayramı da öz torpağımızda qeyd eləyə. Tabi bizə bir də bu qaçqınçılıq həyatı yaşatmaz. 30 il bundan qabaq biz vətəndən məcburi köçkün olmuşuq. Büyür Allah'a şükür. Vətənimizə qayıdırıq. Prezidentimizin sayəsində, ordumuzun sayəsində, şəhidlərimiz Allah rəhmət eləsin, şəhidlərimiz sayəsində, qazilərimizin Allah canını salamat eləsin, qazilərimizin çox sevinirik. Sevincimizin həddi-hududu yoxdur. İndi mən gələndə üzr istəyirəm, qızımın 3 oxuyurdu, indi nəvəm 3 oxuyur, qayıdırıq Füzuliyə. Çox təbrik edirəm hamını. Biz də çox sevmişlik, Allah şəhidlərimizə rəhmət eləsin, öz torpaqlarımıza qayıdırıq, öz evimizə, öz eşiyimizə, öz yurdumuza qayıdırıq. Təşəkkür edirik, çox sağ olun. Kim qayıdırsınız? Aləm, bir də mən, bir yerdə. Oğlum, yoldaşım, mən, hamımız bir yerdə qayıdırıq. Vətənimizə. İnşallah nə planlarımız var orada? Nə planlarımız? Yaxşı yaşayaq, yaxşı günlər görək. İnşallah belə çətinliklərdən tay qutardı canımız. İdarə binasında yaşayırıq. İndi yaxşı olar inşallah hər şey. Bugün əsgər kimi döyüşə gedən, bugün şəhid kimi şanışaq olub, sevinci gözlərdə yaşa çevrilib, həsrəti dodaqda aman an olub. Vətəndən müqəddəs haram var haram, sağaldı Şuşada olduğu yaram, zülmətin bağını gülləli yaram, bu sabah bir ayrı bir sabah olub, qüssə Şədə sevincdən milyondum indi, bu torpaq birinci, şəhidlərindir, bayraqla bəzənmiş məzarinindir, dönüb vətən boyda səcdəgah olub. İndiyə də Füzuli şəhərinə 527 ailənin daimi məskunlaşması təmin edilib. Xatırladaq ki, 1993-cü ildə Füzuli rayonu Ermənistan silahlı qüvvələri tərəfindən işğal edilir. Müzəffər Ali Başkomandan İlham Əliyev və rəşadətli Azərbaycan ordusunun əzmi nəticəsində 2020-ci ilin oktyabrın 17-sində Füzuli rayonu işğaldan tam azad olunub.